akşamınız hayırlı olsun. Bugün Xəzər akşamında neler olacak, kimler olacak? Oradan mənə belə eləyirlər. Vay, vay, niye? Nöşün. Ataxan. Neçə yaşın var Ataxan? Uğur ansambili necəsiz? Yaxşı olun həmişə. Neçə yaşın var? 18. Vaxt gələcək. Səni bilsən necə çağıracaqlar? Deyəcəklər, hansı klarnet ifaçısı? Xanı deyirsən. Bax, bu ləqəb səndə qalacaq. Deyəcəklər, klarnetin xanı. Kim? Ataxan. Mən bunu arzulayıram sənə. Elə də olacaq. Maşallah olsun. Klarnet, belə deyək də, alətlər arasında ən çətindir. Çünki nəfəslə idarə olunur, həqiqətən də çətindir. Və bu yaşda, bu cür üstə, Bakı sayağı gedir. O dəqiqə, qədim sayağı. Bəli, bugün çox maraqlı qonaqlarımız var. Elə qonaqlarımız var ki, ilk dəfə olacaq bizim verilişimizdə. Amma bura gələn xanım... İllərdir efirdədir, illərdir səhnədədir. Hətta mən bir şey deyim ki, bəzi aktor, aktrisalar bəlkə də illərlə səhnədə olsa da yaratdığı obrazlar heç yadda qalmır, onların simaları belə yadda qalmır. Amma Respublikanın əməkdar artisti Ruhəngiz Musəvi, bu ad yetərlidir ki, bu xanım haqda hər şey öndə olur. Niyə? Çünki onu təqdim etməyi bacarıb. Çox sevdiyim, çox mülayim, heç kimin xətrinə dəyməyən bir insan. Ruhəngiz. Ruhumuz təzələndi, gəl. Siz nə var, nə yox? Mən həmişə belə, bana necə görürsünüz? Bana ona görə dedim də, insanın ruhu təzələnir. Ruhu təzələnir. Bu mahnını oxumuşdur. Mən oxumuşdur, mən bir söz deyim. Gəlin yanıma, gəlin yanıma. Hər müğənni hansısa mahnı ilə yaddaşlarda qalır. İş orası da bu mahnını mən 72-də, 73-də oxumuşam bizim estrada orkestrdan Tofiq Əhmədim o vaxt. Sözümün canı. Sonra illər keçdi, bir kanalda klipim çəkildi. Həmən bu mahnı görüb kare ilə. Kare saçınan. İnanınız, o vaxtdan harada görürlər, mən çox mahnı oxumuşam, axı məzəli. Gül biraz. Gül biraz, evə gəldin danış biraz. Amma nədənsə kim görür? Deyir, Rəngizəm, sizin bir dənə mahnınızda, bilirəm ki, bunu deyəcək. Biri deyir, yox dişi, biri 70 yaşında, sənə qurban. Əslində bu mahnı məzəli mahnı gedir. Onu da deyim, bəli, bu mahnını bizim gözəl sənətkarlarımız Zeynəb xanım, Mirzə baba, Ərgül ağa, Məmmədov, Elmə Rəhimova da ifadə. Amma mənə yazırlar, deyir, Rəngiz xanım, bəs bu mahnını biz sizin ifadınızda. Kimlə duyet oxudunuz? Tək, amma vaxt olub, bilirəm axı, Mirzə Babayevlə Azərbaycan Dövlət Televiziyasında səhər görüşəm. Bugün onda biz, bax, Elşad Qarayev gəlib. İstərdim ki, Elşad Qarayevlə bugün, bax, bunu duyet şəklində canlı oxuyasız. Olar mı? Neşə olmaz. Onda elə ki, başlayaq öz mahnımızda, keçəcəyik digərlərinə. Buyurun, əzim. Çox sağ olun. Gəlin bura, gəl bura. Şansım yok, mənə inan, bu dünya
dünyada seninleyem. Hara gitsem, hara gitsem, hara gitsem, yakınlara, uzaklara, aya gitsem, seni sevmemek şansım yok, mene inan. Bu dünyada, o dünyada seninleyem. Hara gitsem, hara gitsem, hara gitsem, yakınlara, uzaklara, aya gitsem, seni sevmeme şansım yok, mene inan, bu dünyada, o dünyada seninleyem. Hara gitsem, hara gitsem, hara gitsem, yakınlara, uzaklara, aya gitsem, seni sevmeme şansım yok, mene inan, bu dünyada, o dünyada seninleyem. Hara gitsem, hara gitsem, yakınlara, uzaklara, aya gitsem, seni sevmemek şansım yok, mene inan, bu dünyada, o dünyada seninleyem. Hara gitsem, hara gitsem, hara gitsem, yakınlara, uzaklara, aya gitsem, seni sevmemek şansım yok, mene inan, bu dünyada, o dünyada seninleyem. Hara gedirsin, seç qoyarıq, gəlin əyləşir. Mətanət hanım, xoşuna gəldi. Elaris'in mahnısıdır da. Bilirəm, bilirəm. Bunu verirəm, mikrofonumuz var. Elaris bu mahnını mənə çoxdan hədiyə eləyib. Özü də oxumuşdu. Özü oxuyub. Özü də oxuyub. Əvvəlcə mən nəsə öz ifamda deyir, yox Rufa, sən bunu qəşəng oxumusan. Yəni, Elaris'i də yad elədik, sağ olsun. Elaris indi hal-hazırda Amerikada, bilirəm, Amerikadadır. Yavaş-yavaş oyanırlar onlar, yəni yuxudan. Bu dəqiqə səhər saatlardır. Hə, onlar da düzdür. Hə, bu dəqiqə indi yavaş-yavaş oyanırlar. Oyansınlar. Bəli. Bura elə bir insan gəlir ki, əslində onun elə soyadı hallananda üzümdə təbəssüm yaranır. Çox sevirəm bu insanın əhatəmdə olmasını, çox sevirəm onun yanımda olmasını. Yəni, bilirsiniz niyə? Heç vaxt illərdir tanıdığım insan və heç vaxt mən belə deyək də, bir dənə bir nüans tapa bilmirəm ki, deyim, bu xarakteri pisdir. Ola da bilməz, ola da bilməz. Qara yaxmayın bu insana. Cənab Qarayev gəlir, Elşad Qarayev. Necəsə, çox sağ olun dəvətinizə görə. Amma mahnıdan başım çıxan, bu nə idi? Yesi mahnınız deyil ki, oxumamışsınız bunu. Oxumamışam. Peşmansız, ümumiyyətlə, peşmansız oxumağa. Mən peşmanam ona görə ki... Nəyə peşmansız? Açıqlayın, xayş edirəm. Mən peşmanam ona görə ki, mən peşman döyürəm. Bəli. Eşəm əm, necəsiz? Çox sağ olun. Yaxşısız. Sağ olun, ay Mətik. Elə bir bu dəqiqə yuxudan durub gəlmişsiniz. İnandırım sizə, bəli. Siz ümumiyyətlə, siz gecələr yatın, ay Elşad müəllim. Siz gündüzlər işləyin, gecələr yatın. Yata bilmirəm. Niyə? Hikmət demişən. Gecələr yata bilmirəm. Yatar. Siz oxuyun. Birazdan burada bir video göstəriləcək. İnanın ki, qulaqlarımdan tüstü çıxdı.
Söp axtarmayın. Hələ də çıxır. O video gedəndən sonra başımdan da tüstü çıxacaq. Oxuyun. Alıblar, oynamağına bax. Bu nə oynamaq idi? Mən oynayanam, mən bu sıqıcı yox. Bu mənim... Mən xayiş eləmişdim, döşmüşsünüz verilişin ortasında ortalığa. Yaxşı, mən oynayıram, sən olub. Heç nə, heç nə. Mənə də ayıb olsun. Eşad mənim, xoş gəlmişsiniz. Necəsiz, əzizim? Ürəyiniz harada istəyir? Bilirsiniz ki, bura rahat bir veriliş. Çox sağ olun. Ürəyiniz harada istəyir, əyləşin. Hər şey yaxşıdır. Aha. Xəzər də bizim doğma kanaldır. Aha.
Bəli, biraz amma uzaqdır. Uzaq da olsa amma ki doğmadır da. Siz hardan gəlirsiniz? İndi baxır kim hardan mən gəlir? Mən gəlləm deməli bizim şəhərimizin o başından, Xəzər yerləşir şəhərimizin o başından. Baxın da, mən də hər gün, siz indi verilişdən verilişə gəlirsiniz. Təsəvvür edin, mən də Sumqayıtdan hər gün çox rahat şəkildə gəlmək, heç vaxta gil eləmirəm. Heç deməmişəm də, ay mən hardan gəlirəm. Cesnə, o gün danışırdın ki, mən yanda deyinirdin ki, mən bu. Çəkmişəm, bu dəqiqə telefonumda var. Mən xahiş edirəm, reklama çıxaq, mən Eşad müəllimin cavabını verim. Siz reklama baxın, çox xahiş edirəm. Məlim mahnını təqdim edəndə o xanımı orada belə göstərirdi ki, səndən qəşəngi yoxdur. Doğrudan da gözəl bir xanım gəlir, gözəl bir ana gəlir, gözəl bir insan gəlir. Kim gəlir? Bizim Səidəmiz gəlir. Səidə Dadaşova gəlir. Yoxdur, yoxdur, mənən özəli, yoxdur, yoxdur. Mikrofon işləməsə, mənim səsim var. Mikrofon işləməsə, mənim səsim var. Bu mesajı sən kimə verdin? Bu mesajı sən kimə verdin? Yəni, doğrudan mən... Mikrofonda danışaq. Allah elə bir qaltanlı səs verib mənə ki, onu, mən hər kəsi salamlayıram, onu bizim çox dəyərli sənətkarımızın, səhnəmizin əfsanəvi yaşayan və gözəl... Xanım Zeynəb xanım Xanlarova demişdi ki, deyir də, o vaxtı konsertdə dedi ki, qızım, sən qaltanlı səsin var. Mən gəldim atamdan soruşdum ki, ata, qaltanlı nə deməkdi qurban ormana? Dedi, qaltanı, yəni, təzikli səsin, dolğun səsin var. Yəni, sən mikrofonsuz da zaten danışanda da, oxuyanda da daha belə dolğun çıxır. Yəni, sənə lazım deyir mütləq nəsə. Əlavə, məsələn, elə olur da mikrofon səsi az olur, azaldırlar toylarda ya proqramın. Mən üstünə zaten oxuyuram və görürəm ki, daha da gözəl çıxır. Mikrofonda o Loru demişkən, Loru dinlə demişkən, iskajen olur. Gəl, mən onda mikrofonu alım, elə mikrofonsuz oxu. Başla, oxu. Gəlsin mahnımız. Gəlsin mahnımız, nə gəl? Dertlerimi sana danırsam neylersen bana göre neylersen Yüreğimi sana açsam dertlerimi sana danırsam neylersen bana göre neylersen Yarama merhem dilersen senden imdat istesem neylersen bana göre neylersen İstesem neylersen bana göre neylersen Sensiz ölerem desem Sana sevgilim desem Seni sevirem desem Neylersen bana göre neylersen Sensiz ölerem desem Sana sevgilim desem Seni sevirem desem Neylersen bana göre
bağlasam, kapını döyüp yalvarsam, neynersen mene göre neynersen. Karşını kesip ağlasam, kapını döyüp yalvarsam, neynersen mene göre neynersen. Yaramam elhem dilesem, senden imdat istesem, neynersen mene göre neynersen. Yaramam elhem dilesem, senden imdat istesem, neynersen mene göre neynersen. Sensiz ölerim desem, sana sevgilim desem, seni severim desem, neylersen bana göre neylersen. Sensiz ölerim desem, sana sevgilim desem, seni severim desem, neylersen bana göre neylersen. Yaramam elhem dilesem, senden imdat istesem, ne göre neylersen. Yaramam elhem dilesem, senden imdat istesem, neylersen bana göre neylersen. Mikrofonu götürək eləş. Təşəkkür edirəm. Bu, bilirsiniz, bu bəstə Faiq Sücəddinovundur. Bilirəm ki. Möhtəşəm. Çünki möhtəşəm bir əsər, Allah rəhmət eləsin, məhz İlhamə xanım üçün yazılmışdı. Biraz əvvəl səndən qəşəngi, yoxdur. Mikrofonu siz götürün, səs yoxdur. Bir. Bax, o mahnın kim yazır? Mən deməli, bundan sonra ki, verilişlərə dəvət eləyəcəksiniz. Əzbərliyi gəlin. Yox, əzbərliyi onu demirəm. Gələndə hansı mahnı oxuyacağımsa bəstəkarını da gətirəcəm. Görsə, 3-4 nəfər. Deyir ki, qızın iki adaqlısı var, hə? Deməli, bir dostum var, mən Şakir dostum. Buradan salamlayıram, imişdi də. Onun deməli, bir mahnısını oxuyuram, deməli, hər səfər. Neyləsin mahnısı var. Neyləsin, neyləsin. Gülün, gözəl mahnıdır. Böyle illərin mahnısıdır, amma yenə öz gözəlliyini saxlayır özündə. Hər oxuyandan sonra Şakir məzən gelir. Amma mənim adımı dəşən demirsən ha. Deyirəm ha, Şakir, bundan sonra imişdi də. Bura gəlsəm, çeyrəcək imişdi, gələcəm. Sən götürüb gələcəm, verilcə. Amma maraqlı olardı, bir sücret var. Bizim Xəzər axşamı verilişində, həm də yeni il ərəfəsində bir verilişimiz çəkildi. Xatırlayırsınız, Elşad müəllim, burada Rəvan Qarayevlə birgə siz qəşəng belə ingilis dilində muğam oxudunuz. Oh, yes, yes. Oh, my God. Yes, of course. I know. Siz sonra bildinizmi ki, o qarşı tərəf var, bilmirəm ona nə ad verim. Yəni, çox xahiş edirəm, o sücreti veririk və görün, belə həyatsızlıq olmazdı da, bu qədər yox da. Mən xahiş edirəm, bir dənə baxaq ona. Həyatsız. Baxın, nə baş verib burada. How are you, my friend? Thank you very much, my father. What are you doing? I am sitting in Khazar nights. Oh yes, oh yes. Oh, yes. Thank you very much, my friend. Ermənilər götürüb bunu paylaşıb və deyiblər ki, məhz baxın bizim sənətkarlar, bir şey anlaya bilmirəm ki, özə bilirsiniz necə, belə qəşək-qəşək də ki, ay görün biz ermənilər necə istedadlıyıq. Bəli, siz oğurluqda çox istedadlısınız, bunu dana bilməri, yəqin onu ifadə etmək istəyiblər. Və birazdan, yəni öz belə deyək də mənfur fikirlərini həmişəki kimi hər şeyi qoydum.
Ah, Xəzər axşamı. Aha. Latın dilində yazılıb. Bir sözlə, deyə bu sənətkarlar bizimkilərdir. I am from Azərbaycan. I love you, my Azərbaycan. Gəl onda belə eləyək. Diqqət, bizim Elşad Qarayev cavab verir. Hətta bura Səidə də qoşula bilər. Buyur, Nəzim. I love you, my from Azerbaijan. I love you from Baku. What is your name? My name is Saida Jandir. How are you, my friend? How are you? How are you? I'm fine, my friend. Yes, of course. Super Elşad. Thank you. Thank you very much, my friend. Not at all, Elşadım. Yani ki tercümesi değmez, Elşadım, değmez. You, sen, I love you, you. I love you. Gizmişəm bu dağlarda, bu dağlarda. Durma gözlü bulaklardan, bulaklardan. Çok gizmişəm bu dağlardan, bu dağlarda. Durma gözlü bulaklardan, bulaklardan. İşitmişəm yakınlardan, uzaklardan. Sakit axan arazlar, Azərbaycan. Azərbaycan, Azərbaycan, Azərbaycan. İşitmişəm yakınlardan, uzaklardan. Sakit axan arazlar, Azərbaycan. Azərbaycan, Azərbaycan, Azərbaycan. Yaşa, yaşa Azərbaycan, Azərbaycan. Maşallah, vəssalam. Mən indi tez sponsorlardan deyim, digər qonağımızı səbirsizliklə gözləyirəm. Çünki ilk dəfədir ki, həmin insan bizim verişimizdə qonaqdır və çox şən bir əhval-ruhiyyəlidir. Çünki içəri girən kimi gördüm ki, qonağımın gözləri gülür. Əgər insanın gözü gülürsə, deməli, qəlbi də o cürdür. Rəhim Hüseynov gəlir, gəlsin. Gəlmisiniz əzizim, necəsiz? Necəsiz? Bayağı da sağ, Allah razı olsun. Bayağıdan baxıram, kənardan. Kənardan, aha necə müşahid? Maşallah, o qədər pozitiv, Elşadcan, o qədər pozitiv enerji ötürür ki. Məsələ lazımdır. Mən də təsəvvür eləm ki, bu efir qarşısında oturanlar nə qədər bizdə, sizdən müsbət enerji alır. Estağfurullah, borcumuzda. Allah razı olsun, var olasın, çox sağ olun. Xoş gəlmisiniz, haradan gəlmisiniz? Cənubdan. Azərbaycanın dirbər güşəsi Xan Lənkarandan. Oh. Hanı sizin tuşuz? Buyur. Beləliklə, Rəhim, xoş gəlmişsən, qardaş. Oxur. Bir dəfə soruşmadın, necə sənə yürəyim? Bəlkə də çətindəsən, darda sənə yürəyim. Çox nə iş açmadım, işdə dardı kumardam, tam o işdə açmadım. Mənə hər şeydən əziz, qoymusan qəlbimdəyiz, gözlərim mavi dəniz. Harda sana yüreğim, mənə her şeyden aziz, koymusan qəlbimdəyiz, gözlərim mavi dəniz, harda sana yüreğim.
dəfə soruşmadın necə sana yüreğim Bəlkə də çətindəsən darda sana yüreğim Bir kara xabalası çox nə iş açamadım Işte dar dükumadım tam on işte açamadım Soruşmadın necə sana yüreğim Bəlkə də çətindəsən darda sana yüreğim Bir kara xabalası çox nə iş açamadım Hışlı dar dükumadam tam on iş açamadam Soruşmadın necə sana yüreğim Bəlkə də çətindəsən darda sana yüreğim Bir kara xabalası çox nə iş açamadım Işte dar dükumadam tam on iş açamadım Ülbül oxuyar bağda Xəyalım solda sağda Sən üçün qaldım soralda Harda sana yüreğim Sana yüreğim, belki de çetindesen, darda sana yüreğim. Bir kara xabalası, çok ne iş açamadım. Hışlı dar dükumadam, tam on iş açamadım. Harda sana yüreğim Ömrümün gülşeni sen Derdimin melhemi sen Deli yetme beni sen Harda sana yüreğim Hey bir defa soruşmadın Nece sana yüreğim Belki de çetindesen Harda sana yüreğim Bir kara havalası Çok ne iş açamadım İşte dar dükumadam Tam on iş açamadım Çətindəsən, darda sana yüreğim Bir kara xabalası, çox nə iş açamadım Hışlı dar dükumadam, tam on iş açamadam Bir dəfə soruşmadın, necə sana yüreğim Bəlkə də çətindəsən, darda sana yüreğim Bir kara xabalası, çox nə iş açamadım Hışlı dar dükumadam, tam on iş açamadam
Eşad müəllim. Eşad müəllim, bu nə mahnıdır? Bu təzə mahnıdır. Bu gözəl mahnıdır. Əl-İkram yazar. Sizə. Yox, bu mahnı. Qəşəng mahnıdır. Samir, mənim dostum, qardaşım Samir Abbasov. Biləsi var. Biləsi var. Bəli, o mənə verdi. Xoşum gəldi mahnıda. Sözü də musiqində uyar. Bəli. Dəyişdi ya, tərz dəyişdi. Hə, Səidə. Rəngiz xanım. O ye, o ye. Gəldirdiniz. Haqqımızı Amerikadan soyuq. Ha, bunda hələ nələr var? Bu hələ harasıdır? Nələr var, nələr? Mənə maraqlıdır, evdə də beləsiz? Yoxsa evdə daha ciddi? Evdə deyəsən, bax. Ya, bir sən o... Xayda xanım, Xayda xanım. Blok var, blok. Bloka girdim. Hə də bildim, girdiniz, daxil olduz bloka. Ondan sonra lüq-lüq-lüq-lüq qapını açayım. İçəri girdin, üzə budur. So. Niyə? Həmişə zarafatçıldır. Heç onun üzü yox. Heç kim bilmir ki, ay millət, ay mənim xalqım. Aha. Heç kim bilmir ki, bir dəqiqədən sonra başıma nə gələcək. Bəli, bəli, bu dünyanı elə yaşa ki, qoy gedəndə sənə rəhmət olsun. Sağlığında da gərək dostlara və sənətkarlara və insanlara dəyər verəsən. Bir insanla maraqlanmaq lazımdır. Sırf nə üçünsə lazım olanda, hə, filan kəs, sən filan şey görə lazımdır. Sən kim nəsə maraqlanırsanmı? Dostluğa və yoldaşlığı çox sadiq insanım. Bəs qohumcanlığa? Qohumcanlıq, mən zaten həmişə addımımı atmışam və qarşıdan olan insan məni itirə bilər. Mən heç kim itirmirəm. Bir şey var, üzr istəyirəm, Səidə xanım xalq. Kaş bu günlər burada Ruhəngiz xanım da olurdu. Musəvi də burada olurdu. Biraz danışardı. O da danışqanda. Deyirəm, kaş onu da bir gün çağırardı. Mikrofonunuz burada, ürəyiniz nə var? Ruhəngiz xanım burada olsaydı. Mən nə danışım? Mən nə danışım? Nə ürəyiniz istəyir? Yox, mənim, Mətanə xanım, mənim ürəyimdən gəlir. Mən məhz onu qeyd eləməliyəm. Deməli, mən bu yaxında, bilirsiniz ki, mən Dan Ulduzun solisti olmuşam, illər öncə. Mən bu yaxında, mən o mahnını indi burada inşallah qismət ifa edəcəm. Heç vaxt ifa eləməmişəm məhəbbətim. Oxumamışsınız Kazımını, heç vaxt. Oxumamışam. Niyə? Sözümün canı var da. Mənim axır vaxtı oxumamışam, yalan. Mənim belə beynimə, ürəyimə, üzr istəyirəm, içimdən gəldi də. Bu mahnı birdən mən Aybəniz xanıma müraciət elədim. Çünki bütün minuslar danıldı. Aybəniz xanım Haşımova. Bəli. Gülara xanım rəhmətə gedəndən sonra o bütün minusları... Minuslarda bunlarda akumulyator yıldırırlar. Danıldızının sözümün canı var. Aybəniz xanım da qorunur. O da ki, Aybəniz xanım onu təbii də yalnız oranın salislərindən kimsə müraciət eləsə, mən müraciət elədim. Mən bunu mütləq qeyd eləməliyəm. Deməli, mahnını yazdırdım, yanımda əyləşdi. Vaxtımız var, endə. Özü də, yox, mən onu deməliyəm, xaric edirəm. Deməliyəm, reklamı saxlayın. Yox, amma keçmir. Deməli, hansı tonal izlandır ha mahnı? Tonal da deyişilmir, indi görəcəksiniz. İndi sözümün canı nədir? Ay, bəniz xanım deyir, ay, Rühəngi, sən neyləmsən, kimə verirəm qulaq ağzıma? Deyir, bu, bunun cavanlıq sesidir. Bu, bunun cavanlıq sesidir. Mənə qoca almamışam. Amma mən təzə yazdırmışam. Qoca almamışam ki, xəna qoyum, ona döndü. Dur, ne, durun. Thank you.
Aycan, Aycan. Sözlerinde de efsane deyilen, yani efsanevi bir eser idi. Şövkət xanımın repertuarından ve... Çoxları ifayeli. Firuze xanım, Aybəniz xanım. Mən bu mahnını bilirlər de. Haçan heç vaxt oxumam. Heç vaxt oxumamışsınız. İndi mən... Kimdir bəstəkarlarınız? Oktay Kazımi, Cabir Novruz. Aha, Oktay Kazımi. Özdə. Buyurun. Can. Nəfəsiz var olsun. Çox sağ olun. Əslində bütün bu mühiti, bu pozitiv, müsbət enerjinin səbəbkarı sizsiz. Mənəm mi? Əstəfəllah, siz qonaqlarla da çox şey aslında. O bizə ötürən sizsiz. Biz özümüzü rahat hiss edin. Birinci taksirkar mənəm, ikincisi Elşad müəllimdir. Bəli. Bütün şey... Demələr, Elşad. Aha. Deyirəm, bəlkə reklamlara keçək, ondan sonra davam edelim. Siz deyə bilərsiniz ki, 8 dəqiqədən sonra Azərlotareya olacaq. Bu barədə informasiya verin də tamaşaçılara. Buyurun. Əziz tamaşaçılar, kim nə alıbsa gedin qoyun qarşınızə, orada hesablayın görək. Bugün uduşlar çoxdur. Başlama, hazır olun. İndi mən sözü vermək istəyirəm Ruhangiz xanıma. Bir də heyrat olsun. Mikrofonu əlbə. Səydə, mən bilən... Nərmin Kərim bəyə sizin qohumdur? Uzaq qohumdur, biz qohumuq. Ümumiyyətcə, bizdə qohum çoxdur maşallah. Amma yəni, belə biz bir-birimizə qanıb qaynaşan... Niyə? Bilmirəm. Yəqin bu bizim
böylərimizdən də irəli gəlib ki, vaxtında yəni bizi... Yəni, ana tərəfdən yəqin ki... Deyəsin, bəli, bəli, ana hətta, tərəfdən. Yaxşı, belə deyək də, ana tərəfdən xalalar da çoxdur. Gedib gəlirsən mi, çoğunlasan? Bilsiniz necə? Əslində, mənim o qədər xalam var, maşallah. Maşallah, iradə. Yəni, bir xalam, böyük, ən böyük xalam mənim Səidə Dadaşovadır. Səidə? Adı Səidədir. Soyadı da Dadaşovadır, bəli. Xalavın adını veriblər sənə? Bəli, onun eşkinə də mənim adımı atam. Nə yoxşu? Atam onun eşkinə, o adı mənim, bəli. Səidə sonra sədaqət gəlir, yoxsa... Bəli, ən böyük xalalarından odur, Səidədir, bəli. Aha, sonra? Sonra gəlir elə mama, sadəcə onlarda ata bir ana ayrıdır. Aaa. Bəli, amma doğmadılar, çünki ata bir də axı. Bir dəqiqə, Səidə xanım ayrıdır. Süleyman babamdan olan xalalarım. Halal olsun Süleyman. Bir dəqiqə, sən nə kələk basın? Süleyman babadan olan xalası kimdir? Çox xalalarım vardı. İndi bəziləri var, indi rəhmətə gedənlər də var. Allah rəhmət eləsin, əlbəttə. Yəni xalalarım var. Sadəcə... Məsəl üçün, Brilliant xanım, Səidə xanımla doğma bacı deyil. Doğma bacıdırlar, bir atadandırlar. Ananı deyirəm ayrıdır. Anası yox, ana ayrıdır. Onu mən deyirəm ki, ana ayrıdırlar. Hə, ana ayrıdırlar. Babamın birinci xanımındandır. Sonra ikinci gəlib artıq qız xanım. Qız xanım. Bəli. Qız xanım, xanım, Allah rəhmət eləsin. Allah rəhmət. O kimi dünyaya gətirib? Sədaqəti. Sədaqət mamanı. Mamam, Lalə. Lalə. İradə, Brilliant, Dadaş. Hədə, onda düzdür. Hə. Yəni, hədə, onlar... Bu da doğmadı axı, bu da ada birdir də. Amma gediş-gəliş yox. Yox, gediş-gəliş. Basayda xalamla çox doğmayım, çünki o da istiqanlı insandır. Həm adımızda bir-birimizi... Hə, adaşsız. Bəli. Həm ümumiyyətlə, özləri də istiqanlı insandırlar. Yəni, bir var, bir insana bir addım gedirsənsə, o da sənə qarşılıq verməlidir. Qarşılıq olmayandan sonra, deyir, böyük özünü böyük kimi aparsın ki, balaca da baxsın, ömrət getirsin. Bax, Brilliant xanımın həmişə onun küsü olursunuz. İndi necədir? Yox, küsülü deyiləm mən heç kimdən. Sadəcə, hər birimizin özü artıq ailəmiz, özü, işimiz, gücümüz, uşağımla məşğulam. Mən yəni ki, zamanında o qədər vaxt ayırmışam ki, bu dəqiqə o səmərəli vaxtımı mən evladımı ayırmaq istəyirəm. Yeri gəlmişkən, biz Azərlatareyadan sonra evlad demişkən, öyle həmin o balaca Rafaeli burada görəcəyik. Yuxum yoxdur, bir tək mən yatamırım gecələri zülmətə də bilirsən qatamıram gecələri yorulmuşam gözyaşından ruhum yaşlı özyaşından nə unudu nə başından atamıram gecələri yuxum yoxdur bir tək məni yatamıram gecələri zülmətə dad bilirsən mi qatamıram gecələri yorulmuşam gözyaşından ruhum yaşlı özyaşından nə unudub, nə başından atamıram gecələri. Nə sən məni əndən alma, nə gündüz gəl, gecə qalma. Sevgi adlı dərya olma, batamıram gecələri. Dərdəlimdən bacalıram, gündən günə bacalıram. Dərgahına ucalıram, çatamıram gecələri. Geceleri derdelinden bacalıram, günden güne kocalıram, dergahına ucalıram, çatamıram geceleri. Ne özümle kaldığımı, ne özümden çaldığımı, ne de senden aldığımı satamıram geceleri. Yatamırım geceleri zülmətə də bilirsən mi qatamıram geceleri yorulmuşam göz yaşından ruhum yaşlı öz yaşından nə unudum nə başından atamıram geceleri yoxum yoxdur bir tək mənim
yatamıram geceleri zulmete dön bilirsen mi katamıram geceleri yorulmuşam gözyaşından ruhum yaşlıyor gözyaşından ne unudu ne başımdan atamıram geceleri ne senleri benden almam ne gündüz gel gece kalmam sevgi adlı derya olmam batamıram geceleri derdelinden kacalıram günden güne kocalıram dergahına ucalıram çatamıram geceleri geceleri derdelim ben bacalıram günden güne bacalıram dergahına ucalıram çatamıram geceleri. Mətanət bacı, Mətanət bacı. Lotereyadan qayıtdıq, gözümüz aydın və verilişimiz davam edir. İnşallah hər kəs gözəl qazanclar əldə edir. İnşallah. Onu gözləyənlər var. Hər kəsin ruzu bərəkət olsun. Bayaq dediyimiz kimi müəlliflər, əziyyət çəkən insanlar həmişə vurğulanmalıdır və deyilməlidir. Mən buradan Murad Zeynala təşəkkürümü bildirəm. Çox böyük əsər yaradıb musiqisi və özü də bəstəkar müğənnidir də bilirsiniz və sözləri də çox dəyərli şairəmiz Firuzə Səməd qızına təşəkkür edirəm. Mən də burada bir balaca oğlan var. Aranjman da burada Rövşən Muhammedə. Təşəkkür. Öpürəm sizi. Gəlsin bura bir cavan oğlan gəlin yanıma. Gəlin bura mikrofonu götür gəlsin bura. Bəli, Rafael müəllim. Həqiqətən də bir gözəl insan, gözəl aktyor, gözəl dost, gözəl ata. Həqiqətən illərdir tanıdığım bir insanı itirdik biz illər öncə. Bir xarizması var idi, bir qaməti var idi. Və bugün bu balaca Rafaelı görəndə İslam Səfərlinin əsəridir, səhv etmirəmsə, səhv etmərəm. Mən tamaşaları və yazarları həmişə qəşəng bilirəm. İslam Səfərlinin göz həkimi tamaşası orada. Bilirəm ki, orada bəstəkar olur, Rafael Dadaşovun obrazı elə olur. Mən sanki elə bir qarşımda həqiqətən də həmin Rafaeli gördüm. Arıq oğlan idi, qamətdi belə və bugün bizim Səidənin balası burada yanımızdadır. İstəyirəm yaxından tanış olaq, amma belə yox, elə söhbətlər var ki, gərək onlar eşitməsin. Otur burada görün, Mətiş xalanın yanında, otur görəyim. Rafael, xoş gəlmişsən. Xoş gördük. Neçə yaşın var? 8. 8 yaşın var. Sən bilirsənmi kimin adını daşıyırsan, babanın? Və onun tamaşalarına heç olmasa birinə, ikisinə baxmısan mı? Məsələn, hansına? Ondan xəbərim yoxdur. Uşaq baxıb, adını unudub. Eybi yox, olan şeydir. Yaxşı, Səidənin hansı mahnısını daha çox sevirsən, ananın? Qırmızı alma. Qırmızı alma? Hə, bu uşaq vitaminli uşaqdır, heç nə. Vitamin demişkən, dur elə o vitaminlən içsən. Dur, gəl bura. Vitaminlən içsən. Qırmızı alma. Bir rəhim, gəl, gəl bir ifanı işi dəyəz. Ayrılığa dözen mənəm, bu ayrılığa
mene. Bir bile kohumun yadın içinde. Bilmem neden böyle dolmasam mene. Bir bile kohumun yadın içinde. Tek senin adını yazmışam gülüm. Kalbime min güzel adın içinde. Tek senin adını yazmışam gülüm. Kalbime min güzel adın içinde. Danışabilirsiniz. Bu mahnı hakkında hökmək istəyirəm, bir balaca arayış verəm. Buyurun. Bizim nəğməkar, həm yazışımız, şairimiz Ölməz Əlibala Hazadanın sözləridir. Bu mahnı sözləri. Bunu bəli, bizim Allah rəhmət edəsin Bağlıq Şərifun o vaxt onun muğam şəklində oxuyub. Amma bunun musiqi hissəsi isə mənə aiddir. Yəni, hə. Rühəngiz xanımı bura veriliş başlayanda, dəvət edəndə bir mahnı ifa etdi. Düz otur, düz dolan ay kişi, yaşında ötüb kakraz yetmişi. Heç kakraz ötüb eləməyib. Eləməyib. Onda mən bu dueti sizdən almaq istəyirəm Elşad müəllimlə. Yok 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 dedim ay kız da yok.
yuvan gözüne aşık olar mı adam? Düz dola düz otur ay kişi yaş ödüm diye seni yetmişi bir dene aslında yok dişim yuvan gözüne aşık olar mı adam? Bəli'dən olmalıydı. Bəli, bəli. Olmasın, bolsun operettası. Möhtəşəmsiz. Mən çoxdan da özdə bunu oxumurduz. Amma istəyirlər məndən. İndi inşallah haçan qismət olsa. İstəyəndə mənə deyərsən. Mən istəyəndə mənə deyərsən. Onu da deyim əval. Var. Deməli, mən bunu 90'da, yox, 99'da, 98'da yazdırdım. Aha, klip çektirdim. Allah rəhmət eləsin. Mirzə babam mənə zəng vurdu. Sən onu gəlir mənə ilə oxuyaydın. Deyirəm, siz oxuyursunuz da brilliant. Yox, mən daha onunla oxumuram. O, yani biraz incili qaldı ki, o istəyirdi. Mən danışdım hər şeydən. Ay, sağ ol. Uğur ansamblı, necə ansamblımız var, hə? Həqiqətən, ha. Hə, Səydə? Heç görsünüz, deyirəm axı, əcdaha ilə Azərbaycan, əcdaha meşə Azərbaycanlıdır. Əcdaha Azərbaycan. Azərbaycanlı, biz əcdaha kimi... Özünüzü təqdim edin bir-bir. Özünüzü təqdim edin. Özünüzü təqdim edin. Bədi rəhbərimiz Bəhmən Namiq oğlu. Bədən elə özünüz baxın, zəhmət olmasa. Hə, Bəhməndir. Hə, mən özündən işləmişdirəm, heç trafərətdən yox. Züleyxa, adın nədir Züleyxa? Kanondadır Züleyxa. Bəli, Udardik. Udardik də. Sadik. Sadikdir. Mini Udardik. İmamyar. İmamyar. Nağarada? Murad. Və? Və qara neydə? Ataxan. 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 Bəli. Bəli. Təşəkkür edirəm Uğur ansamblına. Komplektin əvvəlin. Elə deyir oyum, əyləşmirəm, çox sağ ol. Yaxşı, mən əyləşim sizə yoxsa cavab verim, mənim suallarıma. Mən belə hiss etdim ki, hisslənmədim, hiss etdim ki, rəvanla gələndə elə bir sıxılırsınız. Belə daha rahatsız, hə? İmkan vermir, hə? Əksinə. Əksinə. Bəli. Məsələn. Mən həmən hərəkətləri biraz kölgəl eləyirəm. Niyə? O hərf yazırsan, belə yazırsan. Yazandan sonra onu kölgəliyirsən, belə-belə. Aha. Əla çıxır. Elə mi? Bəli. Burada indi sizə... Elə mi, yox, elə do. Mən Fadiyes. Elşan müəllim, elə Fadiyesdən bir mahnı oxuyun bizim üçün. Olsun. Gəlsin. Ay, rəyim sizə. Thank you.
olsa ağlayan, ben gülenden güler gören gülerim, yüreğimden geçenlerim, gözlerinden biler gören gülerim. Ben ağlasam ağlayan, ben gülenden güler gören gülerim, yüreğimden geçenlerim, gözlerinden biler gören gülerim. Güzellikten yoktur tayı, utandırır gülü ayı güleri. Olsa olsa ömür payı, yalnız olur gelir gören güleri. Kollarından gözüm kalıp, yüreğimde sözüm kalıp, ellerimde dizim kalıp, bilir mi hiç gülerim? Gözlerinde gözüm kalıp gülerim, yüreğimde sözüm kalıp gülerim. Bir daha sensiz gezin, sensiz diye nece gözüm gülerim. Gel eline güller düzün, unut gemi gülsün hüzün gülerim. Bestir daha sensiz gezin, sensiz diye nece gözüm gülerim. Gel eline güller düzün, gemi gülsün hüzün gülerim. Güzellikten yoktur payı, utandırır gülü ayı güleri. Olsa olsa ömür payı, yalnız odur gelir gören güleri. Kollarından gözüm kalıp, yüreğimde sözüm kalıp, ellerimde dizim kalıp, bilir mi hiç gülerim? Gözlerinde gözüm kalır gülerim, yüreğimde sözüm kalır gülerim. Gözlerinde gözüm kalır gülerim, yüreğimde sözüm kalır gülerim. Musiqisi mənim əziz dostum, aynı, qardaşım, aha, yaxın sirdaşım, bütün sözümü ona deyə bilirəm. Ağzı bütöydü, Rəvan Qarayevindir, sözləri Süleyman Rüstəmindir. Oh, nə gözəl ora müraciət etdi, Süleyman Rüstəm. Bəli, nəvəsinə yazıb bu. Şanson mahnıdır. Ata, bala yoxdur, oradan da elə sirdaş-qardaş münasibətidir. Mən bəlkə də sizi cavan saxlayan bu cür. Bax, bu cür tərzdə saxlayan ətrafınızdır, Xalidə xanım, evladlarınız və Rəvanın əlbəttə rolu burada böyükdür, danılmazdır. Bəri belə cavan saxlayan bildiz kimdir? Amma cavan Zeynalını cavan saxlayan kimdir, o mən deyə tapa bilmirəm. Bir dəqiqə. Kim oyradı? Bir dəqiqə. Bax, bugün mart ayının 6-sıdır. İki gündən sonra nə gəlir? İki gündən sonra nə gəlir? 8 mart gəlir. Gəlir. Bəli. Baxın, Xalidə xanıma 8 martda nə alacaqsınız? 8 mart kişiləri başı sağ olsun kişiləri. Bax, nə alacaqsınız Xalidə xanıma? Niyə özümə matəm qurursun? Bir dəqiqə, bir dəqiqə, görün nə alacaq. Eşitsin Xalidə xanım canlı-canlı. Valla Xalidə xanım məndən heç nə istəmir. O istəmir. Siz niyə almırsınız? Yox, alıram, o qədər hədiyə alamam. Məsələn də, məsələn. Bu əsas çox sevir ki, o... Nə duyulur? Ərişdə. Namaz qılmaq. Baş örtüyünü sevir. Baş örtüyünü çox sevir. Alacaqsınız onda yəni. Mütləq. Bəs çiçək nə sevir? Çiçək mən. Tikanlı çiçək. Sormayan, sormayan çiçək. Gəlin, İndirəhimdən soruşaq.
Rəhim, siz nə alacaqsınız evdə xanımlara? Benim evdə 3 xanım var. Maşallah. Həyat yoldaşım, ay, bir də qızlar. Yo, 2 gəldim. Ay maşallah. Ay maşallah. Ay maşallah. Bir dəqiqə, gəlinləriniz var. Yəni bəli, oğlanlarınız var. Bəli, 2 oğlum var. İkisi də mühafizədə işləyir. Maşallah, heç deməzdim. Allah nəvələriniz də mi var? Yox, hələ yoxdur. İnşallah olar. Aha, deməli, üç xanım. Mən indidən planlaşdıram ki, yəni İYİDədən mütləq hər üç xanım üçün mütləq. Ay sağ ol. Bir hədiyə var. Bir hədiyə var. Biri hazırdır. Biri hazırdır. Kimi hə, ikisi çıxalım. Heç də siz onda sabah da gəlin, bir gündə gəlin. Amma nə üçün fərq etmir? Çünki gözünüz, mən hədiyə gözləmirəm, mən özüm. O rənginə baxmıram. Mən o rəngdədir. Mən baxmıram. Bak o rəngdədir. Bəli, mən baxmıram, ümumiyyətcə bayramlara baxmıram. Rəhəngiz xanım, maşallah olsun ki, bəyər deyir sizi ki, məhəbbət mahnısını oxudum, hamı elə bildi ki, keçmiş. Doğrudan, inanmırlar. Çünki elə bilirlər, fonoqrama ki, dan uzunundur. Mikrofonunuz var, yapmısınız? Çaşıram, hə. Yox, doğrudan, inan. Doğrudan da öz Aybəniz xanım deyir ki, ada, sən neyin əmizsən, deyirəm, neyin əmiz? Hamı deyir, bu, bunun cavanlıq sözü, inanmırlar. Gəlin, indi belə danışaq. Gəl o canlı oxu. Qoy inansın. O müşahiyyət. Mən məhzdanınızda niyə oxumuşam o mahnını? Mən müşahiyyət edeyim də bir yandada. Yox, bir dəqiqə. Danulzu ilə o mahnı gözəlsə, başqaları oxuyub, amma Danulzu tamam başqa. Mən həqiqətən də sizə niyə vurğunam? Siz necə var elə də qaldınız? Onu hamısı deyir. Heç bir cərrahi müdaxilə etmədən necə var elə qaldınız? Məsələn, Monika Bellucci, sevdiyimiz aktrisalar. Bir dənə mənim üzülsən, sözünüzü bağlan ki, bir dənə gəncik şəklim var çəmənlərin arasında. Saçlarınız bənzəyirsiniz, elə belə demədim. Orada yazıblar ki, Monika. Mən elə belə demədim. Bax, görsən, mən onu bilmirdim. Mən içimdən gəldi onu dedim. Yəni, o xanımdır, bir neçə xanım var ki, xaricdə ümumiyyətlə simalarına dəymirlər ki, yəni o qırışlar, o mimik qırışlar mütləq şəkildə olmalıdır, çünki aktrisada filmə çəkilir. Eləyə bilərsən. Nə vaxtsa, fikriniz var mı? Yox, ehtiyac olsa eləyərəm. Bir az, bax. Ay Allah, bir deyil onu. Yaxından göstərin, daha xaric eləyəm. Yaxından göstərin onu. Yaxından göstərin. Bir az, bura. Nəyi? Məni yox, məni, o ne? Aha. Göstər. Yox, qırışlarımı ya. Qırışları, mimik qırışlardır, bəli. Amma həqiqətən. Amma hələlik qurban olum Allaha. Ehtiyac yoxdur. İdarə edirəm. Can. İdarə edirəm, hə? Hələlik can. Səhidə donub qalım, Səhidə belə qalım. Səhidə canı. Səhidə, Səhidə gözəldir. Yox, mən o, yox, valla. Hərdən deyirəm ki, mən bu sözüm keçmək üçün gərək mən o dərəcədə başlı qobaz, üzümdə o qırış olsun ki, sizə ki, bu yazıqda da, bunu da sözünə qulaqsında da qocalar. Sədaqət xanımın siması. Mən deyirəm də, bizdə ümumiyyətən. Bilmirəm, mən demirəm, amma baby face deyilən bir şey var. Uşaq simalı. Məsəl üçün, mən bu dəqiqə özümə daha çox xoş gəyirəm. Nəyə ki, mən gənc vaxtımda. Mən də razıyam. Mən razıyam, alın da olsun. Bu dəqiqə mən daha oturulmuş. Nədir? Mən özünə razılığımı bildirirəm. Bildirin, buyurun. Bir dəqiqə görürsünüz. Nə narazılığınızı bildirirsiniz? Mən narazıyam şəxsən. Nə olub mən? Nədən, nə olub? Narazıyam ki... Ki, razıyam. Səhidə gözəldir. Səhidə maşallah. Səhidə gözəldir və Səhidənin mahnısını eşitmək istəyərdim. Səhidə duruyor. Gəlsin mahnın, əzizim, gəlsin. Bir də heyrət oxuyun.
yaşarsan. Bir kırmızı alma, onu yere salma. Bilsiniz necə, mən buradan Uluqbek Rahmatullayeva təşəkkürümü bildirirəm. Spasibo za etu prekrasnuyum. Pesu tu, što oni mi podaril, mənim çünki Azərbaycan. Bəli, təşəkkür edirəm. Təşəkkür edirəm o hədiyə etdiyinə görə və orada sözlərdə düzəliş var idi. Burada Murad Zeynala yenə də təşəkkür edirəm. Bəli, təşəkkür edirəm. Öpürəm. Mən bilmirəm ki, bu uşaq bu şov biznesi nə tapıb. İndi biləcəyi nə tapıb. Axtarma, onsuz da heç də tapa bilməyəcəksiniz. 30 neçə ildə axtarırıq, bir şey tapmısınız? Nəsə tapdınız bu şov biznesdə? Axtarıb nə tapdınız? Sən mənim cavab. Qalma, qal, qırğın. Nə axtardınız? Valla, dava, dalaş, qırğın. Başqa nə tapa bilərsən ki? Başqa heç nə tapmadınız. Yox. Bu şov aləmində bir heç nə tapmadınız. Şov deyəm, bir şovda var ki, heç. Şov başqadır. Bir şov. Səhərdən bə Xəzər axşamında şov göstərən mənəm yəni. Şozan, bu nə idi? Bu nə idi? Nə idi? Hər yerim sual verir. Bu nə idi? Bu nə idi bu? Bu belə sənə görə. Səhnədə Dadaşova illərdir səhnədəsən. Nə tapırsan? Deyir, qurtlar var, canavarlar var. Akulalar var. Hətta burada mesaj göndərdin talış dilində. Bəli, ümumiyyətlə. Ağılman bəbi. Aha. Yəni, bu bir çox insana aydın düz deyirsiniz, amma ünvanlı getdi. Bu, o adam özü bilir, ağıllı olsun. Sadəcə demək istəyirəm ki, 30 ildə biz sənət deyib gəlmişik. Çünki biz bizim dövrümüzdə doğrudan yox idi bu sosial şəbəkələr, nəyinsə göstəricisi, kiməsə milyon baxış var, kimdəsə yoxdur, onunla ölçülmürdü müğənni. Nədənsə o vaxt hamısı da tanınırdı, hamısında hörməti də var idi. Müəyyən cılız insanlar gəldi, bu sənəti cılızlaşdırdılar. Ayaq altında elə musiqini bir not üstündə, iki not üstündə axşam yatır, səhər mahnı yazır ki, bu sən bilməlisən bunu. Səhə gidizdirir bu mahnını. Başa düşürüz, ona görə indiki şov biznesdə heç də yoxdur. Sadəcə özlərini gözəl reklam etmək, axtarışdadılar da, yəni bir sözlə. Nə axtarırlar? Bilmirəm, nəsə axtarırlar da. Nəsə axtarırlar da. Sənətdə hər şey tapdıq, amma şov biznesdə bir-iki nəfər çıxmaq şərtin əlbəttə ki, elə şovunu göstərən var, onun sənətini, onun artıq şovunun sənətkarıdır. O başqa şeydir. Amma indi o cılız adamlar çıxır, sənət belə, şov proqram belə, şov biznes belə, ay balam, get, siz demişkən, get hər əksi öz işinlə məşğul olun, ətəyinizi rahat bıraxın. Rəngiz xanım, baxın da. Deyir, o xəmriniz musiqi ilə yorulub. Kimləri görmüsünüz? Mən. Yetərli də elə Dan Ulduzu instrumental ansamblı. Mən 72-ci ildə.
Bağ profesyonel səhnəyə gəlmişəm. Dan Ulduzu instrumental ansambldan. Yani sen Tofiq Əhmədovun estrada simfonik orkestrasıyla bütün radio televizyon kollektivlərindən gəlmişəm. Rəşid Beybudov kimi ustadım olub. Bəli. Mən nə deyim? Bir də kinoya çəkilmişəm, tarixə düşmüşəm. Mən nə deyim? Ha deyir də biz Bamyan Filarmoniyada çalışmışam. Mahnı rəqs ansamblının solistkası olmuşam. Neçə yaşımda 16 17 18 yaşına kimi mən bula davam eləmişəm. Qızıl Açar mükafatının laureatıyam mən. Bu Qızıl Fondda ASTV-nin bizim belə səsimiz yəni biz bəzi şura görmüşük. Biz elə cılız şeylərlə gəlməmişik sənətə. Ona görə bizə bir təhər gəlir. Ona görə danışırsan o stage heç bir dəyişmir. Heç də dəyişmir. Amma yenə də içimizi boşaldırıq. Amma yenə də danışmalıyıq ki, heç olmasa bəziləri ağıllı olsunlar. Ay, bugün artıq bir 5 dəfə ağıllı olsunlar, ağıllı olsunlar. Sən məmcam kimə deyirsən, mən bilim. Yox, onu desəm o adam üçün çox olar. Qadındır, kişidir. Qadındır. Ümumiyyətcə, mənə bir şey var ki, qadını kişili paxıllıqla tut, bilməm nəyimə. Yaxşı, qadını bildim, kişi niyə paxıllıq eləyir? Ay, mən öldüm səydə. Kişi də paxıllıq eləyir. Mən geyinmə görə təşəkkür etmək istəyirəm. Lady Şarım, əziz xanımlar, 8 mart yaxınlaşır və endirim kampaniyası davam edir. Elşad, elə bildim ki, mənə Lady Şarımla libas almaq fikrindəsiniz, Elşad müəllim, amma çox heyif, çox heyif. Fikrimdə qalıram. Fikrinizdə qalırsınız mı? Bəli. Onda belə eləyək. Biz gedirik Lady Şarıma, Rühəngiz xanım oxuyur və sizə də təşəkkür edirik. Gəl. Yine sensiz bu akşam yuhu kaçır gözümden Seni deyip durmuşum Haberim yok özümden Ardasan sevgilim gel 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 Gözüne yürem yolunu Üzülüp dür tabım gel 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 Gel, sağ boynuma dolunu Semadan kopup düşen Yanar bir ulduz anda Sönüp oldum alovu Sen hayam yalnız anda Ardasın sevgilim Gel, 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 gel Gözleyirem Üzülüp dür tabım gel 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 Sal boynuma kolunu Sal boynuma kolunu Gel yumup gözümü, gel könlümün ışığı Tez ol getir ödünü, ömrümün yaşığı Hardasan sevgilim, gel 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 Gözle yürem yolunu, üzülüp dür tabım Gel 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 Boynuma dolu Semadan kopup düşen Yanar bir ulduz anda Sönüp oldum alovu Sen hayam yalnız anda Ardasın sevgilim Gel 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 Gözle yürem yolum Üzülüp dür tabım gel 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 Sal boynuma kolunu Sal boynuma kolunu
gel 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 gel. Gözleyirəm yolu, üzülüb dört kabım, gel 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 gel.